Azərbaycanda çövkən üzrə ilk dəfə dünya çempionatının açılış mərasimi keçirilib. Bina açılıq mərkəzində baş tutan tədbirdə Azərbaycan Respublikasının Açılıq Federasiyasının prezidenti Elçin Quliyev, vitse-prezidenti Bəhruz Nəbiyev, federasiya rəsmiləri və idman nümayəndələri iştirak ediblər. Açılış nitqi ilə çıxış edən federasiyanın vitse-prezidenti Bəsrət Quliyev dünya üzrə ikinci dəfə keçirilən çövkən üzrə dünya çempionatı haqqında danışıb. O bildirib ki, bu tədbir qədim və zəngin tarixə malik çövkən idman növünün dünyada tanıdılmasına doğru atılan uğurlu bir addımdır. Beynəlxalq Çövkən Federasiyasının Azərbaycanda yaradılması bizim üçün çox əhəmiyyətli hadisədir. 2024-cü il fevral ayında 19 ölkə federasiyanın yaradılmasını təsdiqləyib, artıq federasiyaya daxil olan yeni üzvlərin sayı daha da artıb. Bu çövkənin daha çox tanınmasının və inkişafının göstəricisidir. Azərbaycan Respublikası Açılıq Federasiyasının Peşəkar Çövkən Liqasının yaradılması bu idman ənənələrini qoruyub saxlamaqla yanaşı, yeni nəslin buna olan marağını artıracaq. Məqsədimiz tarix və mədəni irsimiz olan çövkən ənənələrini davam etdirmək və beynəlxalq səviyyədə tanıtmaqdır. Bu çempionat sülh və dostluq notları ilə yadda qalacaq. Bugün açılış mərasimi baş tutan çempionat çövkən idmanının daha geniş kütlələrə çatdırılması üçün böyük bir fürsətdir. Beynəlxalq Çövkən Federasiyasının prezidenti Bəhruz Nəbiyev çövkən üzrə keçirilən dünya çempionatının əhəmiyyətindən bəhs edib, bildirib ki, çövkən idman növü ölkəmizin tarixi irsi baxımından mühüm əhəmiyyət kəsb edir. Milli cinsin inkişafı eyni zamanda qədim atüstü oyunlarımızın inkişafı naminə görülən addımlardır. Bu cür tədbirlər çövkən idman növünün inkişafına təkan verərək populyarlaşmasına səbəb olur. Bütün idmançılara uğurlar arzulayıram. Ölkəmizdə keçirilən çövkən üzrə dünya çempionatını açıq elan edirəm. Rəsmi çıxışlardan sonra dövlət himni səsləndirilib, sonra çempionatın iştirakçılarının paradı baş tutub. Qeyd edək ki, çövkən üzrə dünya çempionatının bağlanış mərasimi iyunun 16-sında Binə Açılıq Mərkəzində baş tutacaq. Ləman Sərraf, Çingiz Abdullayev, Səstəbə.